Salam əziz Azərbaycan xalqı, salam əziz 23 saylı Nəsimi Sabail seçki dairəsinin seçiciləri. Bu müraciəti biz əsasən sizə görə çəkirik. Niyə? Bildiyiniz kimi artıq parlament seçkiləridir və təbliğat təşviqat dönəmi başlayıb və AK Parti olaraq biz də bu seçkilərdə müxtəlif dairələrdən namizədlərlə çıxış edirik və bu gün biz məhz sizin dairənizdən AK Partiyanın namizədi olan Teymurov Araz bəyi sizə təqdim etmək üçün müraciət çəkirik. Azərbaycanın bütün regionlarında, Bakıda, rayonlarda problemlər kifayət qədərdir. İşsizlik problemi var, təhsilsizlik var, korrupsiya var, uşaq pulu problemi var, pensiya problemi var və bir çox problemlər var müxtəlif sahələrdə və bu problemləri həllinin istiqamətində heç bir addımlar atılmır. Və elə də sizin 23 saylı seçki dairəsində, məsələn 23 saylı seçki dairəsində səhv eləmirəmsə illərdir Ziyad Səmədzadə adlı bir bizim yaşlı, artıq 84 yaşı var və bu dəfə də namizədliyini vermiş bir siyasətçidir və səhv eləmirəmsə ilk dəfə o parlamentə Sovet Sosialist Respublikaları dönəmində seçilib və hələ də parlamentdədir. Sonuncu dəfə siz onu Kubinka ərazisində harda görmüsünüz? Və yaxud da ki 23 saylı Nəsimi seçki dairəsinin ərazisində harda görmüsünüz? Hansı problemin həllini efirdən və yaxud da parlament kürsüsündən səsləndirməsini eşitmisiniz? Yəni biz sizə əslində səs istəyib özümüzə vəzifə istəmirik. Biz sizin problemlərin həlli üçün bizim namizədə səs verməyinizi xahiş edirik və bizim namizədi dəstəkləməyinizi xahiş edirik. Və unutmayın ki, biz bu seçkilərdə əgər hər hansı bir dairədən bizim deputat namizəd seçilərsə, o tək özü olmayacaq. Bütün AK Partiya ailəsi onun yanında olacaq və o dairə uğrunda, Azərbaycan uğrunda mübarizə aparacaq. Hər halda sizin dairədən namizəd olan Araz bəyin də sizə bir iki kəlmə, bir iki cümlə müraciəti var. Onu da dinləyək və qələbə naminə inşallah birgə davam edək. Mən də 1 sentyabrda 23 saylı Nəsimi Sabahi seçki dairəsinin seçicilərinə buradan səslənirəm. Hər biriniz məntəqələrə gəlin. Hər biriniz AK Partiyanın namizədi. Mən Teymur Araza səs verin. Düşünürəm ki, 35 il Azərbaycan Milli Məclisində qocaman və həmişə kürsülərdə yatan deputata deyil, AK Partiyanın namizədi mənə səs verəcəksiniz. Təşəkkür edirəm.